Heykəl natəvan, heykəl üzeyir, heykəl bülbül. Gözləriniz önündə Şuşa qəltan oldu qanına. Tanklar qarışqa kimi darışdı onun şirin canına. Siz tarixin ucalığında susanda, güllələr alçaqların əllərində dilləndi. Evləriniz od tutub yandı, qanı alov alov üfüqlərə çiləndi. Sizi də güllələdilər, gözləriniz önündə ildırımlar sayrışdı. Qanınız tarixlərə axıb Babəklərin qanına qarışdı. Hönkürdü üçmıx dağı, hönkürdü cıdır düzü, daşın da, torpağın da dolmuşdu gözü. Heykəl natəvan, heykəl üzeyir, heykəl bülbül. Sizə işgəncə versələr də dindirə bilmədilər. Uçurtdular pastamentinizi, ancaq özünüzü tarixin ucalığından endirə bilmədilər. Millətin yaralı ürəyini odlara yaxdınız. Zülümlər görə-görə siz də gəlib Bakıya çıxdınız. Heykəl natəvan, heykəl üzeyir, heykəl bülbül. Qanınız yerdə qalmayacaq, İgidlər silaha qurşanıb. Heykəl natəvan, heykəl üzeyir, heykəl bülbül. Gəlin, gözlərinizdən öpək. Sonuncu siz görmüsünüz Şuşanı. Həm yerlərinizi görəndə gözləriniz dolmadı. Heykəl natəvan, heykəl üzeyir, heykəl bülbül, heykəl Vaqifdən xəbəriniz olmadı. Sevən qəlbdə yara qövr edər, Hicrana düşənlər oda yandılar. Biri gül gətirər, biri kövrələr, Adamlar nə qədər mehribandılar. Bu gecə analar narahat yatar, Onlar isti corab toxuyar indi, Bir vaxt Ayrı nəğmə oxuyan qatar, əskər nəğməsini oxuyar indi.
gözümdən o yaşları, nədir qüssə qəm? Niyə mənim ürəyimi oda salırsın? Mən vətəni qorumaq üçün əsgər gedirəm. Sən eşqimi qorumaq üçün əsgər qalırsın. Çıxdı əllərimi neçə dost əli, neçə dost öpüşü havada qaldı. Dolandı bir anda obanı, eli, xəyal tək göylərdə, hey, qanat çaldı. Arxamca boylanır, boylanır o qız. Hicrana dözəni mətin sayırıq. Çıxıb döyüşlərdən dədə babamız, bizmi döyüşləri çətin sayırıq. Torpaqdan olmaz pay, oğul. Bizdən ayrı düşən qərib yurtların gözləri yol çəkir, oğul. Ay, oğul. Dünyanın zülmətli gecələrində şimşəyə bənziyən ahlar sayrışar. Xaraba kəndlərin küçələrində nigaran, nigaran ruhlar dolaşar. Bizsiz qəribsiyib yamaçlarımız, cığırlar içində tikanlar bitib. Bizsiz çiçəkləyir ağaçlarımız, doğma ocaqlara gedən yol bitib. Səbrim tükənibdir sözün qısası. Qoyma evimizin çırağı sönə. Düşməndən almasan sən bu qısası, halal eləmərəm südümü sənə. Geyindim əynimə əskər paltarı, anam öz oğlu ilə öynə bilər. İndi varlığımda, indi sinəmdə bir əskər ürəyi döyünə bilər. İstəyirsən məni odlara yandır, nə olur, bərkiyib olaram mətin. Əskər paltarını geyməyə sandı, əskər şərəfini qorumaq çətin. Doğma övladından qalmısan gendə, salam, əziz ana, oğlundan salam. Bilirəm, durmusan əlin çənəndə, deyirsən, görəsən necədir balam.
Orada olanda da elə beləydin. Yollara baxardın darxanda sən. Deyirsən, ay oğul, kaş tez gələydin. Təsəllü verən də darxan da sən. Həyat yollarında qarıb başın. Nələr çəkməmsən, ey, bizdən yana. Döyüşdən gəlməyib iki qardaşın. O vaxtdan qalmısan sən yana yana. Kaş bütün dünyadan duman çəkilə. Belə söyləyərdin sən ah çəkərək. Baxıb divardakı qoşa şəkilə sorardıq. Bəs onlar nə vaxt gələcək? Bağlanıb ölümün qorxunç qolları. Həyat dönməzləri arayır, seçir. Mən indi bildim ki, cəbhə yolları bütün anaların qəlbindən keçir. Düşməni didərəm, bil ki, dişimlə. Oğlunun hər yerdən görünər yeri elə qaydaram bu gəlişimlə itkin dayıların. Qayıdar geri. Bir gün əllərinə yetişər əlim. Ömrünə az qalıb intizarında. Sükut eləyirsən niyə? Sevgilim, könlüm məktubunun intizarında. Ay keçər, həftələr qopar yerindən. Seyrələr sinəmdən o dərd, o ağrı. Ayaq döyəndə də öz yerindəsən. Sanaram, gəlirsən, hey, mənə dur. Vətən üçün döyüşən mərd oğulların nələr çəkdiyini indi duymuşam. Vaxt olub üstündə yatmışam qarın, başımın altına daş da qoymuşam. Gecə tək qalmışam çölün düzündə, şaxta kəsib məni, yenə dözmüşəm. Yayın istisində, qışın buzunda, çöllərdə özümə səngər qazmışam. Çox şeyə qadirəm. İndi nə dərdin? Daha qorxutmuyor dərə, dik məni. Yanımdan yel ötcək, xəstələnərdim.
Polada döndərib əskərlik məni. Keşiydə görərsən məni keşiydə. Gecəni gündüzə qatıram indi. Yata da bilmirdim yorğan döşəkdə. Daşın üstündə də yatıram indi. Ancaq ki, bir qədər gödəkdir dilim. Yarışda çox zaman dostlarım udur. Bir vaxt təkcə qələm götürən əlim həm avtomat tutur, həm qələm tutur. İndi kəndimizdə işıqlar sönür. Ürəyin köksündə yanar bir ocaq. Əgər biz olmasaq geriyə dönüb, sönən tonqalları kim yandıracaq? Keşiydə dururam, zarafat deyil. Hər an sayıq olam gərək yerimdə. Mənə ağır gələn avtomat deyil, vətənin haqqıdır çiynlərimdə. Yuxuma dağların, düzlərin girir. Kül altda uyuyan közlərin girir. Yoluma dikilən gözlərin girir. Ulu yurt, biz sənsiz sönmüş ocağıq. Darıq qoynuna qayıdacaq. Qızıldaş əzəldən sinə dağlıdır. Çayzəmiyə gedən yollar bağlıdır. Bu miskin görkəmin bizi ağrıdır. Doğma yurt, biz sənsiz sönmüş ocağıq. Darıxma, qoynuna qayıdacağıq. Çardaqlı dağları kövrəlib dinib, əyinin göy yalın işığı sönüb, aşarat, aşarat yurduna dönüb. Torpağım, biz sənsiz sönmüş ocağım. Arıqma, qoynuna qayıdacağım. Zəhərət çevrilib ömrün şəkəri, önkürür bərcüşat, dinir həkəri, yanacaq bəxtinin tale ülkəri. Ulu yurt, biz sənsiz sönmüş ocağıq. Darıq qoynuna qayıdacaq. O gecə getmişdik hərbi təlimə. Atəş kəsilmədi səhərə qədər. Mən öz silahımı alıb əlimə, irəli cumurdum dilimdə zəfər. Ayağım altında qayalar diş-diş, girey yeri deyil, nə danış, nə din. Böyük sərkərdələr, müdrüklər demiş, döyüşü asandı çətin təlim. Səmada yox idi nə bulud, nə kən. Yerdə göy yürlüyür, şimşək çaxırdı. Atəş deyən kimi neçə lülədən gecənin qoynuna ulduz axırdı. Meydan oxuyurdu sanki yer göyə, zülməti fişəklə şilləliyirdik. Səhər tez açılsın, tez gəlsin deyə elə bil gecəni gülləliyirdik. Azərbaycan əskəri canını əsirgəməz, vətən üçün son gilə qanını əsirgəməz. Qəhrəmanlıq göstərib düşməni mat qoyar o, vətənə xor baxanın gözlərini oyar o. Döyüşdə şirə dönər, sel kükriyər qanında, ədəb ərkan gözləyər, ağsaqqalın yanında.
ona ruh verən eli qorumaq həvəsidir. Babəkin, Koroğlunun, Nəbinin nəvəsidir. Vətən çörəyi ilə boya başa yetibdir. Bığ yerində elə bil, bənövşələr bitibdir. Təzəcə süvar olub o, zirehli bir ata, Misri qılınc əlində çevrilib avtomata. Qəlbinə nur gətirən tardı, kamandı, sazdı. Onun damarlarında axan kürdü, arazdı. Qeyrətini görəndə yağı qorxar, ax çəkər. O dağlara sığınıb, düşmənlərə dağ çəkər. Azərbaycan əskəri bu torpağı güldürər. Bir əlində avtomat, bir əli ilə gül dərər. Altından sanki bir səda. Xeyr, ölməmişik, hələ sağıq biz. Bir ana qəlbindən qopanda nida, torpağın altından qalxacaq biz. Sinəmizdən axan o qızıl qanı biz havayı yerə itirməmişik. Əskər nəzarları tutub dünyanı, biz hələ döyüşü bitirməmişik. İgid öz elini gərək yarıda, bu torpaq bizim üçün səngərdir elə. Bilin, əskərlərin məzarları da bu dünya durduqca əskərdirlər. Şəhidlər xiyabanı, müqəddəs ant yerimiz, mərmər daşlara hopub bayatımız, şeirimiz, hər baş daşı çevrilib şərəf, qeyrət büstünə. Bir güllə qoyulubdu hər məzarın üstünə. Şəhid məzarlarından gedən odlu güllələr düşmənlərin başına alov saçar, kül ələr. Geri dönər Xocalı, geri qayıdar Şuşa. Şəhid ruhu şad olar, dönər bir qızıl quşa. Qarabağ torpağının üstündə uçar, uçar. Hamımızın qəlbində arzular çiçək açar. Thank you.
Bizdən ayrı düşən dağlar həsrətlə gözləyir bizi. O dərələr, o təpələr qoynuna səsləyir bizi. İnsan oğlu yağlarla döyüşdükcə mətinləşir. Torpaq qanla yoğrulduqca doğmalaşır, vətənləşir. Ya azadlıq, ya da ölüm yolunu keçmək yaxşıdır. Vətənindən keçməkdənsə, canından keçmək yaxşıdır. Elobadan ayrı düşən dağların gözü yol çəkir. Külün altında uyuyan ocağın közü yol çəkir. Üstümüzə yağı gəlsə, dağlar bizə səngər olar. Gərək bütün Azərbaycan ucdan tutma əsgər olar. Gərək bütün Azərbaycan ucdan tutma əsgər olar.